Xoş gördük dəyərli izləyicilər, yeniliklərin əsas buraxılış efirdədir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəhbənin müxtəlif istiqamətlərində sutka ərzində atəşkəs rejimini 22 dəfə pozub. Ötən gün Qubada Xaçmaz Regional Ədliyyə İdarəsi tərəfindən Quba rayonunun bələdiyyə nümayəndələri ilə görüş olub. Quba Bələdiyyəsinin inzibati binasında keçirilən tədbirdə ilk çıxış edən Xaçmaz Regional Ədliyyə İdarəsinin böyük məsləhətçisi Qədir Paşayev sözünə ilk öncə od çərşənbəsi 8 mart Beynəlxalq Qadınlar Günü və qarşıdan gələn Novruz Bayramı münasibəti ilə təbriklə başladı. Daha sonra bələdiyyə sədrləri üçün hər il təşkil olunan müşavirənin gündəliyində duran məsələlərlə tədbir iştirakçılarını tanış etdi. Mövzularımızla bağlı, digər mövzularımız isə qeyd etdiyim kimi bələdiyyə qulluğuna qəbul prosesində şəffaflığın təmin edilməsi. Bildiyiniz kimi 2015-ci ilin yanvar ayına qədər bələdiyyələrdə işə təmin olunması, işçinin işə götürülməsi birbaşa bələdiyyə sədrinin əmri ilə həyata keçirilirsə, lakin 2015-ci il fevral ayının 13-də cənab prezidentimizin fərmandan sonra bələdiyyə qulluğu qəbul haqqında qanunvericiliyə dəyişiklik edilərək bələdiyyə qulluğuna qəbul bələdiyyənin tərkibində yaranmış müsabiqə komissiyasının tərəfindən həyata keçirilir. Rayonda fəaliyyət göstərən bələdiyyə qurumlarının sədrləri üçün təşkil olunan müşavirədə çıxış edən digər qurum rəsmiləri əsasən bələdiyyələrdə işə qəbul prosesində şəffaflığın təmin edilməsi, yerli özünü idarə orqanlarında etik davranış qaydaları, strateji yol xəritəsinin icrasında və qəbirstanlıqların salınması, idarə olunması və köçürülməsi ilə bağlı ətraflı məlumatlar veriblər. Müşavirədə əsas müzakirə mövzularından biri də bələdiyyə işçilərinin sakinlərlə davranış vəzifələri və prinsipləri olub. Bələdiyyə qulluqçularının etik davranış qaydaları ilə bağlı sizə qısaca məlumat vermək istəyirəm. Deməli, bələdiyyə qulluqçusu və qeyd etdiyim ki, deyəndə seçki yolu ilə seçilmiş bələdiyyə qulluqçusu deyil, yerli öz idarəetmə orqanlarında təyin olunmaqla vəzifə tutan və ödənişli əsaslarla xidmət göstərən şəxs hesab edilir. Çıxışlar zamanı həmçinin bələdiyyə strukturlarında edilən qanun pozuntuları zamanı nəzərdə tutulan cərimələr və cinayət məsuliyyəti haqqında danışılaraq, idarəetmədə şəffaflığın qorunması və saxlanılması üçün bütün bələdiyyələrin internet saytlarının olmasının və orada görünən işlər haqqında ictimaiyyətə məlumat verilmənin vacibliyi vurğulanıb. Prosedur qərarı başlanılır. Bilirsiniz kimi, bələdiyyələrin fəaliyyətində inzibati nəzarət haqqında qanun müvafiq maddələri var ki, bir də bələdiyyələrin idarə olunması haqqında, bələdiyyə torpaqlarının idarə olunması haqqında qanunun müvafiq maddələri var ki, həmin qanuna əsasən satılması və yaxud icarəyə verilməsi nəzərdə tutulan bələdiyyə torpaqları prosedur qərarı başlamamışdan əvvəl, bu düzdür yenilikdir qanunvericilikdə, əvvəlcə aidiyyəti qurumlara müraciət olunmalı, rəylər alındıqdan sonra, yəni fərdi yaşayış yerinin tikintisi məqsədi ilə daşınmaz əmlakdan, bir də rayon icra hakimiyyətinin memarlıq şöbəsindən rəy alındıqdan sonra prosedur qərarı başlaya bilərsiniz. Xaçmaz Regional Ədliyyə İdarəsi tərəfindən bugün Quba rayon bələdiyyələri ilə hüquq maarifləndirmə və onlara metodik köməklik göstərilməsi məqsədi ilə növbəti seminar müşavirə keçirildi. Seminar əsasən bələdiyyələrdə işə qəbul prosesində şəffaflığın təmin edilməsi, yerli öz idarə orqanlarında etik davranış qaydaları, strateji yol xəritəsinin icrasında bələdiyyələrin iştirakı və qəbirstanlıqların salınması, idarə olunması və köçürülməsi sahəsində bələdiyyələrin hüquq və vəzifələri mövzularını əhatə edirdi. Özü də gördüyünüz kimi tərəfimizdən tədbir iştirakçılarına mövzularla bağlı ətraflı məlumatlar verildi və onların yaranmış sualları cavablandırıldı. Həmçinin tədbir iştirakçılarını maraqlandıran digər məsələlərə şərhlər və izahlar verildi. Xaçmaz Regional Ədliyyə İdarəsi tərəfindən gələcəkdə də regional idarənin ərazi yurisdiksiyasına aid olan digər rayonlarda bu istiqamətdə tədbirlərin keçirilməsi nəzərdə tutulmuşdur. Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə Azərbaycan nümayəndə heyəti ölkənin turizm potensialının beynəlxalq təbliğatı məqsədi ilə martın 6-sından 10-una qədər Almaniyanın Berlin şəhərində keçirilən ITB Berlin 2019 beynəlxalq sərgisində iştirak edəcək. Sərgidə ölkəmizi müxtəlif turizm şirkətləri və otellərin nümayəndələri təmsil edəcək. Azərbaycanın stendi yeni turizm brendinin əsas şüarı bir daha bax,
konsepsiyasına müvafiq olaraq dizayn edilərək dünya turizm sənayesinin ən böyük iştirakçılarına çatdırılacaq. Sərginin ilk günü Almaniyanın ən böyük turizm və səyahət şirkətlərinin nümayəndələri, influencerlərinin iştirakı ilə Azərbaycan mədəniyyətinin tanıtımı üçün xüsusi tədbir təşkil edilib. Tədbirdə fotoqraf Orxan Aslanovun Mənim Azərbaycanım adlı foto sərgisi nümayiş etdirilib. Bəstəkar və piyanoçu İsfar Sarabski çıxış edərək tarda milli musiqilərimiz tədbir iştirakçılarına təqdim olunub. Martın 2-sindən 5-inə dək Almaniyanın Bartex-Gaden şəhərində 4-cü Avrasiya Dağ Turizmi Konferansı keçirilib. Tədbirin təşkilatçısı qismində Dünya Turizm Təşkilatı çıxış edib. Dünya Turizm Təşkilatı xəbər verir ki, 30 ölkədən nümayəndələrin iştirak etdiyi konfransda dağ turizmi sahəsində yeni layihələrin həyata keçirilməsi, ölkələr arasında əməkdaşlığın inkişafı və təbii ehtiyatların qorunması məsələləri müzakirə olunub. Dünya Turizm Təşkilatının baş katibi Zura Polikaşvili qeyd edib ki, dağ turizmi Avrasiya məkanında və bütün dünyada regional inkişaf üçün əlavə imkanlar yaradır. Onun sözlərinə görə turizmin bu sahəsinin populyarlaşdırılması dağ rayonlarında insanların güzaranının yaxşılaşmasına və əldə olunan gəlir hesabına yeni istehsal müəssisələrinin açılmasına kömək edir. Tədbirdə çıxış edən Almaniyanın İqtisadiyyat Nazirliyinin States katibi Thomas Price bildirib ki, konfrans dağ turizminin inkişafı ilə yanaşı Avropa və Asiya şirkətləri arasında bu sahədə mövcud olan əlaqələrin daha da möhkəmlənməsinə töhfə verir. Ləzgilər Qafqaz dilli xalqlardan biri və ana dili ləzgi dili olan, əsasən kompakt şəkildə Cənub-Şərqi Dağıstanda, qismən Şimali-Şərqi Azərbaycanda, az sayda isə dünyanın bir çox ölkələrində yaşayırlar. Ləzgilər haqqında əməkdaşlarımızın hazırladıqları süjeti izləyək. Azərbaycanda Ləzgilər Respublikanın 20-dən çox rayonunda, həmçinin Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Göyçay və başqa şəhərlərdə məskunlaşıblar. Quba, Qusar, Xaçmaz, İsmayıllı, Qəbələ, Şəki, Qax və Oğuz Ləzgilərinin yığcam yaşadıqları rayonlardır. Bəzi mənbələrə görə Ləzgilər Azərbaycana Yunanıstanın Krit adasından gəliblər və yaşamaq üçün Qafqaz dağlarını seçiblər. Bugün Ləzgilər Azərbaycan əhalisinin 2%-ni təşkil edir. İllər keçdikcə bir çox ləzgi adətləri itib, bəziləri hələ də yaşayır. Ləzgi kişilərin milli geyimləri yalnız rəqslərdə yaşayır, ancaq rəqs edənlər bu geyimdən istifadə edir. Bu paltarın özəlliyi sinədə 7 kazır patron yeri olmasıdır. Ləzgi qadınların yaylığının altından şutku deyilən örtük olmalıdır, çünki qadın gün ərzində mətbəxdə olur, onun saçı yeməyə tökülməsin deyə şutku başında olmalıdır. Ləzgilər iki cür kürk geyirdilər. Qaval enli və uzun, kürk yüngül və gödək olub. Həm kişi, həm də qadınlar bəzəkli corab geyirdilər. Yeməkləri xəngəl, pulov, düşbərə və s. Azərbaycan türkləri ilə eynidir. Bəyaz köynək, qara şalvar, papaq və kürklərdən ibarət olan ləzgi geyimi ümum Qafqaz tipindədir. Baharın gəlişi ləzgilər üçün də əziz gündür. Bizim qeyd etdiyimiz Novruz bayramının adı ləzgilərdə yaran su vardır. Onlar bayramı martın 21-də qeyd edir. Hər kəs gecə ilə gündüzün bərabərləşəcəyi zamanı gözləyir. Bayram günü ləzgilər ocağı həyətdə deyil, təpələrin başında qalır. Hər bir ailə üzvünün adına şam yandırılır. Ləzgilər papaq atmır, gizlənir. Pay istəmir. Torbasını əlinə alıb qonşuları gəzir. Qonşuda söhbətlər edilir, sonra qonağın torbasına pay qoyulur. Ən yaxşı pay da yumurtadır, çünki bütün canlılar yumurtadan yaranır. Yumurta verilən şəxsə il boyu yaradan olması arzulanır. Ləzgilərin əsas məşğuliyyəti kənd təsərrüfatı məşğuliyyətləri olub. Hətta dağın başında da əkib becərirdilər. Ləzgi qalayçıları bütün Qafqazda məşhurdur. Yağlı güləş türklərin milli güləş növüdür. Güləş zamanı güləşçilər bədənlərini yağladıqları üçün yağlı güləş adlanır. İdmanın bu növü haqqında növbəti sujetimizdə. Yağlı güləş türklərin milli güləş növüdür. Güləş zamanı güləşçilər bədənlərini yağladıqları üçün yağlı güləş adlanır. Onların bədənlərini zeytun yağı ilə yağlayırlar. Güləşçilərin vücudu yağlandığına görə, onların bir-birini tutması böyük güc və ustalıq tələb edir. Döyüş Ər meydanı adlı məkanda baş tutur. Güləş ümumən qədim türk idman növüdür. Mərkəzi Asiyada Tatar, Özbək və Tuva güləşlərini buna misal göstərmək olar. Güləşçilər pəhləvan adlanır. Pəhləvanlar xüsusi şorta bənzər geyim geyirlər. Yağlı güləşin Trakya və Balkanlardan gəldiyi bilinir. Amma bu güləşin 4500 il əvvəl də fərqli toplumlar tərəfindən edildiyi söylənilir. Digər olimpiya güləş növlərindən fərqlənir. Güləş zamanı pəhləvanlar bir-birlərinin qurşaq nahiyədən tuta bilərlər. Güləşin ilkin formasında hansısa vaxt məhdudiyyəti olmayıb. Döyüşlər pəhləvanlardan birinin tam qalibiyyətinə qədər davam etdirilirdi. Bu
Bu səbəbdən güləş bəzən bir və ya iki gün davam etdirilirdi. 1975-ci ildə isə güləşin bu növünə müəyyən qaydalar tətbiq edilib. Baş pəhləvanlar 40 dəqiqə, pəhləvanlar üçün isə 30 dəqiqə zaman kəsiyində vaxt ayrılır. Bu müddətlər ərzində qalib müəyyənləşməsə, əlavə 10-15 dəqiqə artırılır. Kırxpınarda keçirilən turnirin tarixi 1362-ci ilə təsadüf edir. Bu güləşin tarixi türklərin Anadolu'dan Rumeliyə keçidi zamanı yaranıb. Yağlı güləş zamanında əsasən hərbçilər arasında əyləncə növü olub. Hər il iyun ayında Ədirnənin saray içi hissəsində baş tutmuş tarixi Kırxpınar güləşləri Süleyman Paşa komandanlığı altında Dardanel boğazını keçərək geri boyuya gələn Rumeli fətihlərində iştirak edən 40 müsəlman igidin şərəfinə təşkil olunub. Tarixən saray kənarı yarışlar əsasən toy mərasimlərində və Ramazan bayramında təşkil olunurdu. Yağlı güləş Şumer və Babilistan ərazilərində belə mövcud olub. Bu güləş milli türk güləşi olan Qaraqucağın nəzdində əmələ gəlib. Güləş əsasən Təkkə adlı xüsusi idman mərkəzlərində tədris olunurdu. Türkiyədən xaricdə Hollandiya və Yaponiya ərazilərində belə yarışmalar təşkil olunur. Hollandiya Royal Dutch Pove İdman Federasiyası bu yarışların təşkilatçısıdır. 650 illik tarixə malik olan Kırxpınar yağlı güləşləri türk mədəniyyətinin ayrılmaz bir parçasıdır. Bu idman növü hələ də Türkiyə Güləş Federasiyasına bağlı olaraq fəaliyyətini davam etdirməkdədir. Orta əsrlərin ilkin çağlarından təşəkkül tapan aşıq sənəti əslində qədim ozan sənətinin davamı və varisidir. Aşıq sənəti Azərbaycan xalqının soy kökündə və təşəkkülündə başlıca rol oynayan Oğuz qəbilə birləşmələrinin geniş yayılan incə sənət növüdür. Orta əsrlərin ilkin çağlarından təşəkkül tapan aşıq sənəti əslində qədim ozan sənətinin davamı və varisidir. Aşıq sənəti Azərbaycan xalqının soy kökündə və təşəkkülündə başlıca rol oynayan Oğuz qəbilə birləşmələrinin geniş yayılan incə sənəti olub. Öz rişələri ilə çox qədim köklərə, zəngin mifi və əsatiri təsəvvürlərə malik olan ozanlar illər sonra öz meydanlarını aşıqlara veriblər. Tarixin müxtəlif mərhələlərində aşıq sənətini təmsil edən saz söz ustadları yazılı ədəbiyyatın klassikləri ilə eyni səviyyədə dayanan sənətkarlar olublar. Aşıq sənəti sinkretik xarakter daşıyır. Burada musiqi, poeziya, təhkiyə, rəqs, pantomima, teatr sənəti elementləri üzvü şəkildə birləşir. Yəni, aşıq yaradıcı, ifaçı, pedagoji əsasları özündə birləşdirir. Bu cəhətləri özündə cəmləşdirən və şagirdlər tərbiyə edən sənətkarlara ustad aşıqlar deyilir. Aşıq sənəti Azərbaycanın Qazax, Tovuz, Şamaxı rayonlarında, həmçinin tarixi Göyçə və Borçalı mahallarında xüsusilə vüsət tapıb. Aşıq şeir yazır, musiqi bəstələyir, həm də oxuyaraq sazda ifa edir və rəqs edir. Onu çox vaxt balaban və nəfəsli alətlər ansamblda müşahidə edir. Lakin aşığın əsas musiqi aləti sazdır. Saz qədim Azərbaycan dartımlı simli musiqi alətidir. İlk dəfə aşıq musiqisinin xüsusiyyətlərindən bəstəkar Üzeyir Hacıbəyli Koroğlu operasında istifadə edib. Azərbaycan aşıq sənətinin beynəlxalq aləmdə təbliği və tanıdılması, bu sənətin yaradılması, qorunub saxlanılması və gələcək nəsillərə ötürülməsi barədə yeni qanun layihələri hazırlanıb. Azərbaycanda saz söz sənətinə yüksək səviyyədə dəyər verilir. Aşıq sənəti uşaq musiqi məktəblərində, musiqi və incəsənət kolleclərində, Azərbaycan Milli Konservatoriyasında, Mədəniyyət və İncəsənət Universitetində tədris olunur. Respublikamızda keçirilən aşıq müsabiqələri, beynəlxalq aşıq festivalları gənc nəsil aşıq ifaçılarının yetişməsi üçün böyük imkan yaradır. Belə dəyərli izləyicilər, yeniliklərin bugünə çatdırmaq istədikləri bunlar idi. Yaşamınız hər zaman sağlıqlı və varlıqlı olsun. Hələlik.